18-i inşallah niyyət axşamıdır. 19-u Ramazanın birinci gününə təsadüf edir. Düzdür, yenə bir gün qalmış biz sizlərlə o sosial mediada paylaşımlar edəcəyik. Amma biz nə edirik? 19-u fevral Ramazandırsa biz 18-i də 17-si durub 18-i biz niyyət eləyirik Şaban ayının axırı. Şaban ayının axırın niyyət eləyib Ramazana giriş verin. Bir gündə əvvəl oruç tutun, ehtiyatsın. O həm Şabanın fəziləti olsun, həm də Allah dərəcə versin inşallah. Yəqin ki, bu barədə yenə də biz sizlərlə bölüşəcəyik. Allah inşallah qarşıdan gələn Ramazanımızı mübarək eləsin. Allah bizi həqiqi Ramazancılardan qərar versin. Allah ölkəmizi, Azərbaycanımızı, dövlətimizi, dövlətçiliyimizi qorusun. Bayrağımızı dünya bayraqlarının içində uca eləsin. Allah dünya müsəlmanlarını bir-birinə mehriban eləsin. Müsəlmanlar arasında təfriqə salanları Allah onlara elə bir iman versin ki, bu təfriqəni unutsunlar. Allah Quran və Əhl-i Beyt xatirinə dünyanın hər yerində la ilahe illallah deyən bacı və qardaşlarımız varsa Allah bir-birinə mehriban